Əmək və əhalinin sosial müdafiəsi Nazirliyi tərəfindən daha 3 rayonda, Lənkəran, Sabirabad və Salyanda 19 mənzil və fərdi ev Qarabağ müharibəsi əlilləri və şəhid ailələrinə təqdim olunub. Lənkəran şəhərində mənzillərin təqdim edilməsi tədbirində Əmək və əhalinin sosial müdafiəsi Nazirinin müavini Vüsal Nəsirli və Lənkəran şəhər icra hakimiyyətinin başçısı Taley Qaraşov iştirak ediblər plan çevrənimə müstəqil yəşıyirəm. Buna 27 ildir bu sanın gözlədirdim. Üç toxlu evlə bu gün təmin oldu. Tədbirdə həmçinin bildirilib ki, silahlı qüvvələrimiz 30 ilə yaxın Ermənistan işğalı altında qalan ərazilərimizi cəmi 44 gün ərzində işğaldan azad etməklə güclü ordular sırasında olduğunu bir daha nümayiş etdirdi. Bu parlaq qələbə ilə məcburi köçkünlərimizin 30 illik yurd təsirətinə son qoyuldu. İşğaldan azad edilmiş ərazilərimizdə geniş miqyasda quruculuq və abadlıq, hətta sosial infrastrukturun qurulması işləri çərçivəsində sosial xidmətlər və reabilitasiya müəssisələri də yaradılacaq. Nazir müavini Şəhid ailələrinin ölkəmizin ərazi bütövlüyü uğrunda döyüşlərdə sağlamlığını itirmiş vətəndaşların mənzillə təminatından danışaraq bildirdi ki, 2020-ci ildə rekord həcmdə azı 1500 mənzil və fərdi evin şəhid ailələri və müharibə əlillərinə veriləcək səçilər aparılır. Onlardan artıq böyük əksəriyyəti təqdim edilib.